Memphis'in yardım planı haqqında danışmışdım. Onlar 700 milyard dolları götürüb bunu aktivlərə, CD olaraq xərcləmək istəyirlər. Bunlar bir çox bankın balans hesabatında var. Bu da elə bir növ bir çox bankın müflis olmağına səbəbdir və ən azından bankların bir-birinə borc verməmə səbəbidir. Buna keçən videoda toxundum. Məncə bəlkə də bu problemi həll edir. Lakin həll etsə belə buna bu videoda toxunacağıq. Lakin bu çox qorxunç ideyadır. Çünki əgər bu aktivləri alsaydınız, fərz edək ki, onların dəyəri sıfırdır. Onlar üçün 2 milyard dollar ödəyirsiniz. Siz əslində bu şirkətin kapital sahibinə, səhmdarlarına çək yazırsınız. Onlar son 5 ilin səhm qiymətlərindən aldığı faizlərdən, dividendlərdən və digər şeylərdən yetərincə qazanc əldə ediblər. Birdən işlər pisləşəndə onlar risk ödəmirlər. Amerikalı vergi ödəyiciləri risk ödəyir. Siz kapital və öhdəlik sahiblərinə və ya bu şirkətə pul borc verən insanlara 1 milyard dollarlıq çək yazırsınız. Yəqin ki, mənəvi zərər ifadəsini işləndiyini eşitmişsiniz. Mənəvi zərər sözü ilə insanların nə nəzərdə tutduğuna baxaq. Burada sadəcə səhti bir anlayış var ki, sən eyni pis qərar verən insanlara çək yazırsan. Bu şirkətə pul borc verən insanlar da bu şirkətin səhmdarlarına da pis qərarlar verdilər. Bu şirkətə investisiya edənləri isə riski görə bilmədilər. Həmçinin bir çox səhmdarlar bu şirkətin idarə etməsindədir. Onlar CDO-lara da yatırım edənlərdilər. Siz bu CDO-ları alsaydınız, siz onları pis qərarlar verdiklərinə görə cəzalandırmış olmayacaqdınız. Onlar əvvəlki bonuslarını saxlamış olacaqlar. Bəlkə də onlar hələ də işlərini itirməyiblər. Siz onların səhmlərinin qiymətinin qalxmasına kömək edirsiniz. Bu, mənəvi zərərin bir elementidir. Mənəvi zərərin digər bir elementi də var və bu daha nüanslı anlayışdır. Lakin bu necəsinin mənəvi zərərinə daha önəmli elementdir. Əgər dövlət hər dəfə qarışarsa, burada bir növ maliyyə stresi yaranır. Bütün risk götürən insanlar öz qazancını artıq alıblar. Lakin risk artıq hiss olunanda dövlət müdaxilə edir və əmin olurlar ki, bu insanlar bu nəticələrlə özlərini yormaq məcburiyyətində qalmasınlar. Mənəvi zərərə görə gələcəkdə insanlar deyəcəklər ki, mən bu riski götürəcəyəm. Çünki yaxşı vaxtlarda mən bundan pul qazanacağam. İşlərin pis vaxtlarını da bir neçə dəfə görmüşük. Dövlət Amerika hökuməti gəlməyə və özəl sektoru yardım etməyə hazırdır. Sən bu mənəvi zərəri yaradırsan və bu köpüklərin gələcəkdə baş vermə şansını çoxaldırsan. Çünki insanlar bu riski çox da düşünməyəcəklər. Çünki onlar daha çox bu axmaqlara baxıb deyəcəklər ki, onlar dünyadakı bütün riski götürür, CDO-ları alır. CDO-ları alan insanlara borc verənlər var idi. Onlar kredit dayağını artırdılar. Hökumət bunlara yenə yardım etdi. Odur ki, mən böyük risklər götürə bilərəm. Mən bundan bütün qazancı götürəcəyəm və gələcəkdə dövlət məni xilas edəcək. Bu da mənəvi zərərin digər elementidir. Mən bəhsə girərdim ki, hal-hazırda hökumətin təklif etdiyi çoxlu yardım təklifləri var. Bəlkə də mənəvi zərər bu pis hadisələr zəncirinin baş verməsini əngəllədiyi təqdirdə dəyərlidir. Bu insanların bir-birinə ən əsası da əsl dünyaya borc verməsinə imkan verə bilər. Məsələn, bir zavod və ya fermer tikmək istəyən biri gələn ilin məhsulu üçün toxum almağı borc istəyir. Mənim eşitdiyimə görə vəsil rəqəmləri bilmirəm. Mən ekspert deyiləm. Bu zəhərli CDO-lardan burada 5 trilyon dollar dəyərində var. Bütün maliyyə qurumlarının balans hesabatında var. Bunların dəqiq rəqəmləri olub-olmadığını bilmirəm. Bir şeyi dəqiq bilirəm. Buradakı 700 milyard dollar ümumi miqdarın çox kiçik bir hissəsidir. Bernanke və Paulson onlar mübahisə edirlər. Biz bilirik ki, 700 milyard dollar bütün CDO-ları təmsil etmir, hətta bunları endirimdə almış olsanız belə. Lakin ümid edirik ki, oraya böyük miqdar pulla getsək və bu CDO-ları almağa başlasaq, bu CDO-lara bir növ bazar yaradacaq. Onlar əks hərrac haqqında danışırlar. Biz onda deyəcəyik ki, biz 100 milyard dollar şəklindəki CDO-ları almağa hazırıq. Hansı bank bizə CDO-ları ən yaxşı qiymətə 100 milyard dollara versə, biz də CDO-ları bu bankdan alacağıq. Bu əks hərracdır. Sən gedirsən və deyirsən ki, mən almaq istəyirəm. Kim ən ucuzə mənə satacaq? Bu, bəlkə başqa şəxsi maraqlar da doğuracaq. Biz deyəcəyik ki, dövlət bu CDO-lardan yaxşı pay çıxarır. Mən də almaq istəyirəm. Bəlkə başqaları da bu CDO-ları almağa başlayacaqlar. Bunu zibil adlandırmağımın səbəbi odur ki, əgər digər insanlar bu CDO-ları alası olsaydılar, artıq almış olardılar.
Nəticədə bu tip əks hərrac etdikdə deyəndə ki, mən 100 milyard dollarımı CDO-lara xərcləmək istəyirəm. Paulson və Bernanke mübahisə edirlər ki, bu CDO-ları üçün bazar qiyməti yaradar və bu banklar öz aktivlərinin qiymətini qeyd edərlər. Hər kəs də qiymətlərini bilər. İki problem var, bu bazar qiyməti olmayacaq, çünki sən süni tələb yaradırsan, dövlətdən süni tələb. Əgər hökumət orada olmasaydı, burada bu aktivləri 100 milyard dolları almaq istəyən müəssisə olmayacaqdı. Odur ki, aktivlər daha az qiymətə gedəcəkdi. İkinci məsələ isə, əgər dövlət bunu etsə və insanlar hiss etsə ki, bu 2 milyard dollarlıq CDO-lar, hətta dövlət əks hərrac etmiş olsa belə, sadəcə 5 milyon dollar dəyərindədirlər. İnsanlar bunu əldən çıxartmağa istəklidirlər. Bunu yəqin ki, ödəniş qabiliyyəti çox olan insanlar edərdilər. Çünki düşünürlər ki, bu onları müflisiyə aparmazdı. Əgər həqiqətən 5 milyon dollar dəyərindədirlərsə, onda eyni aktivə sahib hər bir bank 2 milyard dolları 5 milyon dollara azaltmaq məcburiyyətində qalacaqdı. Nəticədə onların kapitalları silinəcəkdi və problem yenidən başlayacaqdı. Hər iki halda da almıram. Düşünmürəm ki, bu həqiqətən kimisə inanacağı bir əsl bazar qiyməti yaradacaq. Düzü kimsə bunların yaxşı yol olduğunu düşünsəydi, hal-hazırda çoxlu təcrübəli investorlar var ki, onlar bu aktivlərin necə işlədiyi ilə bağlı xəzinədən çox-çox informasiyaya sahibdirlər. Əgər onlar düşünsəydi ki, bunlar yaxşı investisiyadır, mən sizə zəmanət verirəm ki, bu aktivləri alardılar və ödəmə müddəti bitənə qədər saxlayardılar. Onlarda pul var. Məncə bu insanların hiss etmədiyi çox önəmli məsələdir. Bir çox insan pulunu saxlayır, onlar xəzinə vekselləri saxlayır. Onlar sadəcə buna yatırım etmək istəmirlər, çünki bunlar pis investisiyadır. İnsanlar yaxşı investisiya axtarırlar, lakin bunların dəyəri elə də çox deyil. Onların dəyəri yoxdur. Digər həll üsulu nədir? Bu insanların haqqında çox danışdığı mövzudur. Onlar deyirlər ki, dövlət niyə bu CDO-ları almaq yerinə? Bu da elə bu situasiyadakı insanlara çək yazmaq deməkdir. Gəlib bu şirkətlərin səhmlərini almır. Biz bu situasiya haqqında Suveren Sərvət Fondu ilə danışdıq. Sərvət fondu bu misalda 3 milyard dollar dəyəri olan kapital aldı və 3 milyard dollar dəyərində nağd pul verdilər. Sonra şirkət bunları öz borclarını ödəmək üçün istifadə edə bilər. Bu əslində pis ideya deyil. Bunun əla ideya olmadığını deməyimə tək səbəb, siz səhmdarların səhmlərini seyrəldirsiniz. Bəs bu kapitalların dəyəri sıfırdırsa, burada mənfi kapital varsa necə? Əgər sıfırdırsa, əgər bu 2 milyard dolların əslində dəyəri sıfırdırsa, onda bu müflis şirkətdir. Sizin 3 milyard dollar aktiviniz var, 4 milyard dollar öhdəliyiniz var. Bu əslində mənfi 1 milyard dollar kapital edir. Odur ki, fondun bir dəyəri yoxdur. Səhmin düzgün qiyməti, əgər biz məhdud məsuliyyətli cəmiyyətdə deyiliksə, düzgün bazar kapitalizasiyası mənfi 1 milyard dollar olar. Onda niyə bu səhmlər üçün müsbət ödəniş edəsiniz? Hətta bu situasiya da belə, əgər bunun həqiqətən dəyəri sıfırdırsa və dövlət çoxlu səhmlər alsa və bunu kapitalla doldursa, bu şirkəti xilas edərdi, bu səhmdarları cəzalandırardı. Çünki qəfildən 5 milyon səhmə sahib olmaq əvəzinə sənin 2 milyard səhmin var. Əgər əvvəllər sən şirkətin 100%-nə də sahib edinsə, indi sən ancaq şirkətin 20%-nə sahibsən. Elə bu da Amerika Beynəlxalq Qrupunun başına gələn hadisədir. Deyə bilərsiniz ki, bu yaxşı situasiyadır, lakin hələ də dövlət bundan əziyyət çəkir. Düzə əgər dövlət bunu etsəydi, məncə burada risk qazanc termini mənalı olardı. Çünki əgər dövlət bu banklara kapital buraxsaydı, qoyun misal göstərim. Deyək ki, indi burada 5 milyon səhm var. Dövlət deyir, biz bu şirkətə 4 milyard dollar verəcək, biz 4 milyard dollar nağd şəkildə verəcək. Fərz edək ki, bu 4 milyard səhm üçün biz istəyirik. Gəlin biraz da qəlizləşdirək. Fərz edək ki, dövlət 10 milyard səhm istəyir. Onda səhm başına 0,4 dollar verirlər. Onda bizim burada 10 milyard səhmimiz var. Hə, bu 10 min milyondur. Bizim 10,5 milyard səhmimiz olacaq. Bu mənim üçün pis deyil. İndi şirkətin 4 milyard dollar nağd pulu olacaq. 3 milyard dollar isə digər aktivlərdir. İndi bu CDO-ların dəyəri bəlkə də yoxdur. Nə olursa olsun, bu şirkət müflis ola bilməz. Onun 4 milyard dollar nağd pulu var. 4 milyard dollar öhdəliyi var. O öz öhdəliyini kapital infuziyası ilə ödəyə bilər. Bir növ pul itirməyə layiq olan insanlar pul itirdilər. Çünki səhmdarlar onlar 5 milyon səhmlə şirkətin 100%-nə sahib olmağa öyrəşmişdilər.
İndi onlara sahibdələr. Bu nədir? Onlar şirkətin 21.1 hissəsinə sahibdələr. Onlar şirkətin 100%-nə sahib olmaqdan 5%-nə sahib olmağa qədər düşünmüşdülər. Bu ədalətli situasiya ola bilər. Baxmayaraq ki, mən hələ də bu situasiyada deyərdim ki, sən bu banka borc verən insanlara yardım etmisən. Onlar bir müəssisəyə borc verirlər. Hansı ki onlar kime borc verdiklerini daha yaxşı bilməlidirlər. Onlar bütün bu zərərli aktivləri saxlayırlar. Bu müəssisədən faiz yığırdılar. Bu müəssisə müflis olmağa gedərkən dövlət bu nəhəng kapital axınını edir və başlıca olaraq şirkəti ələ keçirir. Bu dövlətin bir hissəsinə çevrilir. Çünki indi bu şirkət 90 neçə isə faizi dövlətə məxsusdur. Bir də öhdəlik sahiblərinə ödəyir. Mən hələ də deyərdim ki, burada mənəvi zərər var. Çünki gələcəkdə siz hələ də səhmlərə ziyan verirsiniz. Lakin siz hələ də Amerikan bankına borc verməyə razısınız. Çünki siz deyərdiniz ki, Amerika hökumətində işlər pisləşəndə bank səhmləri alaraq yardım edəcək. Sən gələcəkdə düzgün qiymət qoymursan və risk götürmürsən, lakin əgər bu bazara və insanlara, fermerlərə və öz zavodun tikmək istəyənlərə borc verməyə başlamasına səbəb olacaqsa, buna bəlkə də dəyər. Əslində, məncə dövlət bankları haqqında çox da narahat olmursa, borc ehtiyacı olan fermerlər və ya zavod tikmək üçün borc istəyən oğlana görə narahat olurlarsa, niyə onlar 700 milyard doları götürüb, bir Ford yaradıb, birbaşa real dünyaya, kiçik bizneslərə borc vermirlər? Niyə onlar bütün bu bankların müflis olmağına icazə vermir? Onlar geri qayıdacaqlar və onlar daha az xərcləyib, daha effektiv düzgün risk ölçüləri ilə işləyəcəklər və hər kəs uyğun olaraq cəzalandırılacaq. Nəticədə, bu dəfəki dövriyədə mənəvi zərər olmayacaq. Sənin 700 milyard dolların var. Bu birbaşa fermerlərə və kapital ləvazimatı quran şirkətlərə və digərlərinə borc veriləcək. Əlbəttə, burada hələ də mənəvi zərər var. Bu yüksək dərəcədə siyasiləşəcək. Niyə borc verirsən? Və s. Bəlkə sən hələ də əks hərrac edərsən. Lakin əgər dövlət həqiqətən kiçik bizneslər barədə narahatdırsa, onlar bu 700 milyard dolları dolayı yolla istifadə etməz. Bunu birbaşa kiçik bizneslərə borc verər. Gələn videoda görüşərik.